gördük əziz kitabsevərlər, ədəbiyyatda baş verən ən yeni xəbərlərlə Telekitabdayıq. Özümü son romantiklər hiss edirəm. Əfsuslar olsun ki, indiki gənclərə baxıram, o romantizm onlarda qalmıyor. Axırıncı dəfə Daniel Defoe-nu Robinson Crusoe əsərini oxumuşam. Çoxlu əlavə yazıçıların əsərlərini çap eləmişik biz bu gün üçün. Mən bütün kitabları almağa xoşlayıram. Bizim İradə buradan təxminən 500-600 kitabı atıb çölə. Bir. Sonra buradan təxminən 1000 kitabı da kitabxanaya bağışlamışam. Gündə insan 10 səhifə oxusa, aya 1 kitab edər bu, ilə 12 kitab edər, 5 ilə məsələn 60 kitab edər. Dostoyevskini çox sevirəm, Cinayət və Cəza. Növbəti verilişdə görüşənə dək.